Cashback nədir? Müştərinin alış-veriş zamanı bank kartları ilə apardığı ödənişlərin müəyyən faizinin onun kart hesabına geri qayıtmasıdır. Bu halda müştəri nağdsız ödənişlərdən əlavə qazanc əldə edir. Banklardan və onların partnyor şəbəkələrindən asılı olaraq cashback faizləri də dəyişir. 2026 hədiyyəli gəlir. ABB-nin şanslı 2026 lotereyasına qoşulun. 15 noyabr 2025-ci ildən 15 yanvar 2026-cı ilə qədər hər 20 manat ödənişdə bir şans qazanın. Bu lotereyada avtomobil qazanmaq fürsətiniz var. Bundan başqa 15 ədəd telefon, 15 ədəd notebook, 15 ədəd qulaqlıq, 15 ədəd ağıllı saat, 15 ədəd səyahət kartı və faydalı cashbacklər. Şansları necə qazanırsınız? ABB Mobile'dakı lotereya bölməsində aktiv etə klikləyin, lotereyaya qoşulun. Əlavə olaraq yeni ABB məhsulları əldə etmək sizə daha çox şans qazandıracaq. Nağd kredit və ya kredit kartı əldə etsəz 100 şans. Əmanət hesabı açsaz 100 şans. Yeni debet kartı sifariş etsəz 20 şans əldə edəcəksiniz. Şansınızı artırın. 2026-nın şanslısı siz olun.